Vaxtında çatdırılan xəstənin həyatına invaziv radioloq Ruslan Əliyev xilas edib. Baku City Hospitalda nadir əməliyyat icra edilib. 72 yaşlı pasiyent təcili yardım vasitəsilə koma vəziyyətində xəstəxanaya çatdırılıb. KT və MRT müayinələrindən keçdikdən sonra işemik insult diaqnozu qoyulub. İnvaziv radioloq Ruslan Əliyev təcili olaraq xəstəni angiografiya masasında müayinə edib. Angiografiya nəticəsinə görə gördük ki, beyni qidalandıran şax damarın, yəni buna yuxu arteriyası deyirik. Yuxu arteriyasının total trombozudur, yəni, tam tıxalıdır və beynə qan dövranı qəti surətdə gəlmir. Təcili olaraq xəstəni trombektomiya əməliyyatına aldıq. Onu da qeyd edim ki, bu total trombozlarda ölkəmizdə nadir əməliyyatlardan hesab olunur. Həm texniki cəhətdən çətin hesab olunur, həm də bir sıra ağırlaşmaları ola biləcək bir xəstə qruplarına aiddir, xəstəliklərə aiddir. Baku City Hospitalın invaziv radioloq Ruslan Əliyev əməliyyatın çox uğurlu keçdiyini bildirib. O qeyd edib ki, həm orta beyin arteriyasında, həm də yuxu arteriyasında trombozun qarşısı alınıb. Stent implantasiyası da elədik. Qan dövrən tam olaraq bərpa oldu. Xəstə hal-hazırda xəstəmiz reanimasiya şöbəsində yatır və bu günlərdə artıq palataya keçirtməyə hazırlaşırıq. Xəstənin yüngül nevroloji defisitləri qalmışdır. Hemipariz dediyimiz bir vəziyyətdir. Onun da toparlayacağını əminik. Beləcə bu xəstənin belə deyək, ağır bir vəziyyətdən çıxartmış olduq və uğurla taburcu eləməyə hazırlaşırıq. İnvaziv radioloq Ruslan Əliyev zamanın vacib faktor olduğunu vurguluyub. Nə qədər tez insult keçirmiş xəstəyin vaxtında müdaxilə olunarsa, o qədər xəstənin həm həyatda qalması, həm də defisitsiz, yəni şikəst qalmama ehtimalı yüksəkdir. Bu xəstənin bizə müraciət eləyəndə insult vaxtı 1 saat, saat yarım civarındaydı. Ona görə də nəticəmizin uğurlu olmağının əsas səbəblərindən də budur. Baku City Hospitalının invaziv radioloq Ruslan Əliyev müsahibənin sonunda ürəklə bağlı problemlər olduqda həkimə təcili müraciət etməyin həyat əhəmiyyətli məqam olduğuna diqqət çəkib.